Привет. E, Друзья, как дела? Всё нормально, нормально. Спасибо. Э, deməli girişimizi etdik, indi isə video başlamaq olar. Belə bir şey deyim, bugünkü videomuzda sizlərə 50 manat qazana biləcəyiniz yeni bir üsul göstərəcəm. Amma belə bir şey deyim, bu 50 manatı qazanmaq sizdən asılıdır. İstəyər bir günə, istəyər bir aya. Yəni bunu qazanmaq olar ən azından. Mən məsələn 4 gündən 5 gündən bir 50 manat qazana bilirəm. Yəni demirəm hər gün. Amma təbii ki, siz olar ki, bəlkə bir günə, nə bilim bəlkə də 2 ay qazanarsınız. Yəni bu sizin özünüzdən asılıdır. E, ümumiyyətlə, yəni həm də videomuzun daxilində e, kripto valyutaya aid, yəni istər Binance-da, istər KuCoin-də, nə bilim istər Gate.io-da fərqi yoxdur da, yəni bunların hər biri eyni şeydir. Bunlara aid, məsələn, çox adamın coin alanda elədigi səhfləri deyəcəm. Çünki məsələn, məndən çox soruşurlar ki, bəs mən bu coin-i alıram, pulumun dəyəri aşağı düşür və yaxud yəni hər gün ən azından 5 nəfər yazır ki, mənə coin-i alım. Yəni bu kimi sözzər verirlər, plus onların elədikləri səhflər nədir? Gəlin bular deyim sizə. Yəni bəlkə də ə, ən azından sizə bir kömək olmuş olar bu dediyim sözlər. Yəni demirəm ki, mən özüm böyük bir treyderəm falan, bütün günü burdan 50 min, 60 min pul qazanıram, belə bir şey yoxdur. Amma ən azından bildiyim şeyləri bölüşüm ki, bəlkə də yəni kimsə oları bilmirsə bir xeyr olsun. E, deməli tam qəşəng anlası vaxtdır. Yəni bunu ons da bilirik. Hər dəfə bununla bəhs edirəm ki, Bitcoin də aşağı düşəndə, yəni çalışın alın. Yəni bunu gözləyirəm. Bitcoin dəyəri aşağı düşsün, siz də coin alın. Yəni bu çox əla vaxtdır. İndi məsələn, belə təxmini bilmək olur ki, Bitcoin bura düşübsə, hardasa 18.000 yarma doğru düşür ordaya yavaş-yavaş. Bu yenə qalxarsa da 19.000, nə bilim 19.200, 300, yəni belə. Yenə e, hardasa bir 2%, 3%, 4% qalxarsa da dəyəri. Təbii ki, bu da bizə xeyir ola bilər. Çünki məsələn, Bitcoin aşağı düşən vaxtdır, bütün coinlər aşağı düşür. Ona görə biz ondan istifadə edib coinlərin aşağı olan vaxtında onları almalıyıq. Bundan sonra məsələn, bir də belə bir şey deyim. Əsasən yeni başlayanlar bunu eləyir. Ön satışları var. Ha, məsələn, deyək ki, yeni coin çıxıbdı. Bunun ön satışı olur. 1-ci tur, 2-ci tur falan belə şeylər. Baxın, indi bəlkə də çox adam mənimlə razılaşmaz, amma mənim fikrim bu yöndədir ki, indən sonra onlara heç baş qoşmağa dəyməz. Hətta indən sonra yox, son 5-6 aydır ki, onlara baş qoşmağa dəyməz. indi deyəsiz niyə? Bəs yaxşı, cəmiyyət ön satışdan da qazanır. Pulunu 2 qat, 3 qat eləyir, nə bilm, hətta Məsələn 100 min qoyub 1 milyon çıxardan var. Belə bir şey deyirsiniz. Eee indinin özündə bilisiz nədir? O fırıldaq xaxı çox yayılıbdı. Məsələn yeni coinlər çıxır, bir çoxunuz görmürsüz. Elə bir ki, yeni coin satışa çıxdım, onların rəhbərləri falan hamısını satırlar, insanların pulunu alırlar və aradan çıxırlar. Yəni ön satışdan falan sonra olur bunlar təbiqi. Məsələn elə adi bir nümunə verim. Bu Squid Game-in coin-i var idi. Yəni filmin coin idi. Əslində filmin coin değildi. Sizə yaradanlar adını helə qoymuşdular. Bir sərkədan da elə bildi ki, filmin yəni öz şəxsi coin idi. Yəni həmin şirkətin. Hamı aldı. Və onlar coin-i əllərinə çoxda. Hamısını birdən-birə satdılar, aradan çıxdılar. Yəni bütün pul götürdülər. Hamılındakı coin qaldı özündə. Yəni məncə bildiz nə demək istəyirəm. İndi coin çıxardanların 10 dənəsindən 7-si bu fikirdədir. Ki bəsmən bir coin yaradı. Ən satışdan falan sonra baxım ki, görüm həcmi varsa, elə bun hamısını satım aradan çıxım. Pulları yenə yəni, götürüm. Yəni çoxu bu gündədir ki, məsələn, 10000 qoyum, 20000 götürüm aradan çıxım. Ən azından da belə deyim nəsizə. Elə mənim 1-2 tanışım bu yolla aldanıblar. Yəni hərəsə məsələn gedir, alır 300, 400 dolları coin, baxır ki, həvəssə dəyəri sıfırlanıbdır. Yəni ümumiyyətlə coin dəyəri yoxdur. Yəni belə getdi. Ona görə yeni coinlər alırsazsa Yəni məsələn, coinlə binadan heçə, yəni buralardan heç. Allah bilərsiz bura yeni daxil olan coinləri. Mən o ön satışdı, nə bilim, yeni çıxıbsa coin, belə deyim də, axmaq güvənsiz bircəyə falan daxil olublar. Deyirlər ki, hə, bizə köklü bir coinik gəlin bizi alın. Elə coinləri çox da almayın. Bir bunu demək istəyirəm. Bundan sonra məsələn, elə ən sadə bir nümunə. Luna coinini biliriksa biz. Yəni bunun əvvəlki coin-i başqa idi, sonra məsələn bu yeni çıxdı. Onun öz dəri qatıl 7 dollar falan. Məsələn, lap bunun dəyəri yenə düşsə, nərdəsə bir nə bilim 10 sentə, sonradan lap bəsəm ki, bu yenə qalxasıdı 7 dollar. Mən yenə bunu almaram. Çünki yəni bu şirkət bir dəfə belə deyim də sizə, özünü doğrultmayıbdı. Yəni eyni şey yenə ola bilər. Yenə yəni, məsələn, digər coin nə təki düşdü, 100 dollardan məsələn düşdü, oldu, sıfırlandı. Eyni şey yenə ola bilər. Yenə yəni, deyirəm, mən bunu düzdür. Favoriya burda qoymuşam. Hətta e, hal-hazırda yenə yəni, ən yaxşı, yəni top onda olan coinlərdən biridir. Yəni köchlə bir güclü coin-dir. Elə yəni ilk yerlərdədir. Amma yenə yəni, mən bunu almaram. Yəni bilmirəm niyə, bəlkə də yəni ağlımda psixoloji bir şeydir. Nəsə inamımı itirmişəm bu, yəni bu şirkətə qarşı. Bundan sonra e, indi belə bir şey deyim. Baxırıq ki, Bitcoin də yerə düşüb də normalda nə olmalı idi? Bitcoin də aşağı düşəndə bütün coinlər aşağı düşməlidir. Amma gələdik bura görnülür. Məsələn, atomdur. Baxıram ki, heç bunun dəyəri aşağı düşmür, elə bu, yəni normal qalıb da öz yerində. Bundan sonra məsələn, e, Rosiya. Bu da ki, axmaq coin-də, yəni bu da elə. Baxın, deməli, atomdur budur. Bir də a coin var idi burada, o oh, hanı. A coin burdan mən öldürdümüşdüm axı. Niyə çıxartmışam? E, Nəysə ev yox. Ha, hə, burada. Baxın, görürsüz? Bu üçüm Bitcoin aşağı düşür, bunlar amma qalxır. Yenilə bil ki, bunlara xeyri yoxdur, yəni. Mən nə vaxt ki ziyan də oluram, məsələn, tutaşıb başqa bir coin aldım, deyək ki, Dogecoin. Bitcoin də aşağı düşəndə Dogecoin dəyəri təbii ki, e, avtomatik aşağı düşür. Baxıram ki, bunlar qalxır. Atom qalxır, AKEN qalxır, nə bilim, e, ROSA qalxır. Nə belə 1-2 dənə coin var. O, buna baxın, görürsünüz nə oldu birdən-birə? Danışdığımız vaxtda oldu, fikir verirsiniz? Yeripdən birə burdan aşağı düşdü. Fikir verin. E, Ənpirdən yəni, birə qəşə aşağı düşdü, eb, yox. Yəni mən onu demək istəyirəm ki, belə vaxtda Bitcoinlə aşağı düşən vaxtda siz yüksəlməkdə olan koinləri almayın. Yəni məsələn, gəlib burada birdən birə ət e, onun bu qiyməti alarsınız 14 dollara. Və bu birdən mə aşağı düşürlər 12 dollara Bitcoinə bağlı olaraq. Yəni Bəcə də bilmirəm, fikrimi izah edə bilmədim, amma başa düşərsiz yəqin ki. Yəni bu vaxtda Bitcoin aşağı düşən vaxtda siz qalxışda olan koinləri almayın. E, bu nə demək istəyirəm? Eee, tam onun dəyəri belə oldu. Ha, hə, nəsa bunun yəqin bir azdan açılar. Ümumiyyətlə mənim ən çox alıb-satdığım koinlərdən belə bir misal versəm sizə, yəni Nimik də çox böyük bir koin deyil, amma elə belə yəni normal iş görür. Eee, çox böyük həcmində yoxdur. Hər dəsa 300-400 dolları qalsaz, e, yəni kifayət eliyər ki, bunu alıb satmağa. Yəni baxın, görürsüz, bunun dəyəri birdən bura qalxır. Birdən-birə ha, məsələn, eyni vaxtda 15-20% qalxa bilər dəyəri. Belə coinləri alsaz daha yaxşı olar. E, Bəyəxlərimizdən keçəli videonu böldüm, indi yenidən davam edirəm. Yəni dediyim kimi, əsas pul qazanmaq özünüzdən asılıdır. Çünki belə deyim də, mən sizə eləməməli olduqlarınızı dedim ki, e, yeni çıxan coinlərə yəni çox fikir verməyin, yəni onları çox almayın. Bundan başqa məsələn Bitcoinin dəyəri aşağı düşən vaxt hansı coin dəyəri qalxırsa onu yenə yəni almayın. Düşünmürsünüz ki, bunun dəyəri qalxa-qalxa gedəsidir. Onları yenə yəni almayın. Siz gözləyin hansı coin dəyəri aşağı düşsə və coin-i belə deyim də sizə güvənirsizsə ki, məsələn bu coin qalxa bilər. Yəni bunun qalxma ehtimalı çoxdur. Onu alın. Məsələn, ortama belə bir şey deyim də, mən bilirəm ki, Litecoin yenə sabah səhər qalxasıdır. 55-56 dollara Yəni bunu mən bilirəm. İndi 52 dollara mən bunu ala bilərəm. Düşünürəm ki, 52 dollara bunu mən alsam, məsələn, 52 dollara belə bir şey deyim də sizə. 5 dənəsini alsam, eləyir 260 dollar. Və sabah sürən mən bunu satsam 56 dollara, mən burdan 20 dollar xeyir qazanmış olarım. Yəni 34 manat pul. Amma məsələn, mən başqa coinə əmin deyiləm, kim qalxar, qalxımaz. Məsələn, kəsək burada yenilik coinlərə baxsaq, yəni ilki daxil olanlara Məsələn, mən bu coin tanımıram. Ola bilər ki, məşhur coin ola bilər, amma mən bunu tanımıram. Yəni bilmirəm bu sabahsa gün yenə 22 sentdən qalxar mı 30-a, 35-ə. Bunu bilmirəm. Ona deməyə çalışıram ki, əmin olduqlarını alın. Əvvəlcə araşdırın. Coin 2 gün, 3 gün araşdırın, ondan sonra alın. Eee, başqa nə edə bilərəm sizə? Başqa da məncə çox bir şey demə ehtiyac yoxdur. Eee, videonu vaxtında çox uzatmaq istəmirəm. Yəni dedirəm. Əmən e, özüm çox güclü treyder falan deyiləm. Amma yenə də baxıram ki, bu üsulla pul qazanmaq olar. Öz bildiyim paylaşıram sizinlə. E, yəni indiyə kimi ən azından 300-400 nəfər bizim sayımızda kriptovalyutaya başlayıb, burada xeyirəldə eləyibilibdi. Ən azından 300-400, bəlkə də yəni daha çoxdur. E, təbii ki, yenə də aralarında olur bəziləri. Gəlib deyir, hə, bəs yaxşı, sən bunu bilirsənsə, niyə özün pul qazanmırsan? Niyə bizə paylaşırsan? Yəni aql var, məntiq var. Yəni bu adamlara nə deyəsən? Elə bir ki, bilirsiz bu nə yaxşıdır. Gedib sən ingilis dili müəlliminə deyəsən ki, əgər sən özün ingilis dilini bilirsənsə, elə görə özün hə, e, ixtida da, yəni nə bilim, məktəbdə falan, ixtida da niyə gəlibsən mənə dəstəyirsən. Məntiqə bax. Yəni nə ağlımla gəlir bir şey deyirlər ki, mən məsələn bu kripto valyutadan, coin-dən, Binance-də mənə bir xeyir var, yəni bunları mən göstərirəm. Təbii ki, yox. Paylaşıram ki, ən azından bilməyənlər də öyrənsinlər ki, nəyi səf eləyirlər, nəyi düz eləyirlər. Videoumuz belə idi. Bundan başqa bir sualınız varsa nə isə, e, yəni dediklərim haqqında olsun və yaxud burada e, pul yatırmaqla, pul çıxarmaqla bağlı yenə soruşa bilərsən məndən. Xeylab gəlin bizim Telegram qrupumuza katılın. Qrupda yazın suallarınızı. Hər birinizə köməkli olmağa çalışarıq.